Arif Abdullayevin nəticəsini təkrar etmək mümkün olacaqmı? Mən deyərdim ki, düzdür, hadisələri qabaqlamaq bu mübarizədir. Çətin deyil, amma proqnoz həmişə olmalıdır. Proqnoz verilməlidir, istəyir məşqçilər tərəfindən, istəyir mütəxəssislər tərəfindən. Belə görünür ki, güləşçilərin yarışından bizim hazırlıq səviyyəmiz heç də pis getmir, yəni yaxşıdır və nəticəni gözləməli, yaxşı nəticələri gözləməli. Ondan qabaq da bizim dünya birinciliyi keçiriləcək tələbələrin Bursa şəhərində, Türkiyənin avqust ayının 11-də bizim birinci Yunan-Roma güləşçilərimiz, sonra isə sərbəst güləşçilərimiz qatılacaqlar. O yarışda da biz yaxşı nailiyyətlər gözləyirik güləşçilərimizdən. Bu tələbələrin dünya birinciliyidir, çempionatıdır. Və sentyabr ayında isə ilin ən mötəbər yarışı sayılan dünya birinciliyidir. O Budapeştdə keçiriləcək. Və sözsüz ki, biz həmişə olduğu kimi bizim güləşçilərimiz öz azərkeşlərini, öz həmvətənlərini sevindirməlidirlər. Buna biz əmin ola bilərik. Dünya çempionatından başqa idmançılarımız hansı yarışlarda çıxış edəcəklər? Turnirlər olmalıdır. Beynəlxalq turnirlər. Dünya çempionatından sonra beynəlxalq turnirlərdir. O turnirlərdə də bizim demək gənc perspektivli güləşçilərimiz olar. Bir növ onlarsa sınaq olacaq, yoxlama yarışları olacaq. Deyəlim, yarışlarımız il boyu zəngindir, çoxdur. Yəni, həm istər Gənclər İdman Turizm Nazirliyi, həm istər Milli Olimpiya Komitəsi, eləcə də Güləş Federasiyası tərəfindən güləşçilərimizin bütün yarışlarda, yəni nəzərdə tutulmuş yarışlarda iştirakı təmin olunur. Və təbii ki, bütün bu yarışlarda iştirak etməklə yanaşı, biz indidən artıq səbətsizliklə gələn ilin dünya çempionatını gözləməliyik, gözləyirik də və həmin yarış dediyimiz kimi Bakıda keçiriləcək. 2007-ni nəzərdə tutursunuz. 2007-ci ilin dünya çempionatı Bakıda keçiriləcək və yəqin ki, artıq Bakıda idmançılarımız öz pərəstişkarları qarşısında, öz həmvətənləri qarşısında iki qat qüvvə ilə mübarizə aparacaqlar. Çünki həmin yarış Olimpiya oyunlarına lisenziya xarakteri daşıyır və bugünlərdə bizdə olan məlumata görə Beynəlxalq Güləş Federasiyasının nümayəndələri həmin yarışla əlaqədar Azərbaycan paytaxtında olmalıdırlar və bu barədə məlumat verməyinizi xahiş edərdim. Avqust ayının 4-də Güləş Federasiyasının, Beynəlxalq Güləş Federasiyasının prezidenti cənab Raf Martinetti. Onun Azərbaycan güləşinə böyük hörməti var. Sözsüz ki, bu nüfuzu qazanıb. Həm güləşçilərimiz, əsas etibarı ilə bizim federasiyanın prezidenti Abbas Abbasov cənabları. O nəinki Azərbaycan güləşinə, elə beynəlxalq güləşə də böyük o xidmətlər göstərir. Yəni, onun qayğısına qalır. Güləşin inkişafında onun xidmətləri böyükdür. Elə Raf Martinetti də bizim cənab Abbas Abbasovun qonağı olacaqdır. Yəni, federasiya rəhbəri kimi. O çempionata hazırlıq işləri ilə yəqin 2007-ci ildə keçirilən çempionatın hazırlıq işləri ilə əlaqədar Bakıya gələcəkdir. 2 günlük onun Bakıda səfəri olacaqdır. O yerlərdə yəni yarışın keçirilmə yeri ilə, o cümlədən idmançıların və hakimlərin qalma yerləri ilə tanışlıq xarakteri daşıyacaqdır onun gəlişi. Yəni başqa sözlə təşkilati məsələlərlə tanış olacaq. Yəqin ki, həmin yarışda Azərbaycan komandası tam heyətlə çıxış edəcək. 7 çəki dərəcəsinin hamısında biz təmsil olunacaq. Adətən, indi məşqçilər də etiraf edirlər ki, bəzən ağır çəki dərəcələrində xarici ölkələrə idmançı aparmağı lazım bilmirlər. Yəni, həmin yarışda, həmin çəki dərəcələrində bizim qalib gəlmək imkanlarımız bir qədər aşağı qiymətləndirilir. Amma hər halda Bakıda keçirilən yarışda bütün komanda ilə biz çıxış edəcəyik və ümumi hesabda bəlkə də Avropa çempionatında olduğu kimi yəni mükafatçılar sırasında çıxa bilərik. Bu, yəni qabaqlar belə bir hal mövcud idi ki, qabaq 8 çəki, sonra 10 çəki mövcud oldu, az 7 çəkidir güləşdə. Demək, keçirilən SSR çempionatında, istər Olimpiya oyunlarında, istər
Avropa birinciliklerinde. Yani bir çekide iki güreşçini bırakırdı. Yani bu kaydalar mövcud idi. Yani bu hem de kaydaların yaxşı tarafıydı. Yani bizim için aşağı çekilerde yukarı çekil temsil olunmazdı. Aşağı çekide bir çekide iki nöfer temsil olunabilirdi. Halası da buna izazı, resmi izazı verilmir. Ona göre de sözsüz ki Azerbaycan güreşleri 2007 yılında kesilecek olan Bakı'da dünya birinciliğinde bütün çekilerde temsil olunmalıdırlar. Ona kadar da sözsüz ki vaxt var, düzdür, 2 il vaxt var qabağda, il yarım. Mən elə bilirəm ki, ağır çekilə də biz layıqlı idmançı tapacağıq və həmin yarışda iştirak edə biləcəklər. İndi Xəyal Əliyevlə Ramil Zakirovun görüşündə ikinci hissə də başa çatır və Xəyal Əliyev bu görüşdə ümumi hesabda qələbə qazanır. İkinci hissədə 1-0 hesabı ilə qələbə ona bürüc medal qazanmağa imkan verdi. Beləliklə 96 kg çəki dərəcəsində bürüc mükafatçılar müəyyənləşdi.